Bəzi dövlət qurumları bayram günlərində də vətəndaşların xidmətində olur. Bu günlər ərzində sakinlər müxtəlif mövzularda aidiyyatı qurumlara müraciətlər edirlər. Sıradakı materialda qurumların iş rejimi və gələn vətəndaş müraciətlərindən danışacaq. Sutka ərzində 102 xidmətinə vətəndaşlar tərəfindən edilən təxminən 1400-1600 zəng qəbul edirlər onlar. İstirahət bayram günlərində də həmçinin. Başqaları istirahətdə olanda bayram günlərində gücləndirilmiş iş rejimində çalışırlar polis əməkdaşları. Daxil olan bütün zəngləri nəzarətə götürməklə müvafiq olaraq aidiyyəti üzrə ərazi polis orqanlarına yönləndirilməsi təmin edilir və beləcə problem həllinə çalışırlar. Öncəki illərdən fərqli olaraq bu bayram günlərində ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi, ağır cinayət hadisələri barədə məlumat daha az daxil olub. Polis əməkdaşları deyir ki, bayramda qəbul etdikləri zənglərin əksəriyyətində xoş sözlər, bayram münasibəti ilə təbrik eşidiblər. Bayram günlərində vətəndaşların təşəbbüsləri ilə daxil olan bütün müraciətlər dərhal qeydiyyata alınaraq nəzarətə götürülməklə ərazi polis orqanlarına ötürülmüşdür. Müraciətlərdən ən çox ictimai qaydanın pozulması, eləcə də yol hərəkəti qaydanın pozulması ilə bağlı daxil olmuşdur ki, hər biri aidiyyəti üzrə ötürülmüş və dərhal tədbir görülməsi təmin edilmişdir. Əvvəlki illərdən fərqli olaraq polis əməkdaşlarına göstərdikləri xidmətə görə vətəndaşlarımız tərəfindən xidmətə çoxlu təşəkkürlər daxil olmuşdur. Bura isə Fövqəladə Hallar Nazirliyinin 112 Çevik Reaksiya İdarəsidir. Adından da bəlli olduğu kimi təhlükəli hallarda müraciət etdiyimiz məhz onlardır. Yanğın hallarında, evdə, yolda, təbiətin qoynunda köməksiz vəziyyətdə qalan vətəndaşlardan az zəng qəbul etmirlər onlar. Təhlillər göstərir ki, bayram günlərində və təkcə bayram günlərində yox, eyni zamanda havanın güclü küləkli olduğu, intensiv yağıntılı olduğu günlərdə, yanğın təhlükəsinin yüksək olduğu dövrlərdə zənglərin sayında artım müşahidə olunur. Əgər adi günlərdə 6-7 minədək zəng qəbul olunursa, qeyd elədiyim dövrlərdə zənglərin sayı 10-12 min təşkil edir. Bütün qaynar xətlərin başlıca problemlərindən biri bu əsassız zənglərdir ki, belə zənglər bizdən də yan keçməyib. Səsləndirdiyim 6-7 min rəqəmin içində böyük əksəriyyət məhz həmin o əsassız zənglərə aiddir. Vətəndaşlar bilməlidirlər ki, 112 qaynar telefon xətti bu ciddi xidmətdir. Onlar əsassız şəkildə xətti məşğul etdikdə həqiqətən də kiminsə köməyə ehtiyacı ola bilər. Qaynar xəttin əməkdaşları müxtəlif zəngləri qəbul edir və cavablandırır. Təcili və baxılması tələb olunan zənglər də var. Problemin ölçüsündən asılı olmayaraq hər biri öz həllini tapır. Gələn il üçün qurumun yeni xidməti də istifadəyə veriləcək. Belə ki, danışma və eşitmə məhdudiyyəti olan vətəndaşlar qısa SMS yazaraq müraciəti təmin ediləcək. Təhlükəsizliyimizin keşiyində duranlardan söz açmışkən, sağlamlığımızın qayğısına qalanları da yada salmaq gərək. Daxili İşlər və Fövqəladə Hallar Nazirlikləri ilə bərabər tibb işçiləri də fasiləsiz çalışıblar. Sir deyil ki, bayram günlərində bir çox insan qida rasionuna fikir vermir. Bir çox hallarda məhz bayram günlərində zəhərlənmə, qidadan halın pisləşməsi kimi hallar qeydə alınır. Bu il belə müraciətlərin daxil olmaması sevindirici haldır. Lakin kim dedi ki, rahatlaşmaq olar? Gecə də gündüz də vətəndaşlara xidmət edərək onların qayğısına qalmağa çalışır ağ xalatlılar. Nəzərə alsaq ki, bayram günləridir və şəhərimizə gələn qonaqların sayında da artım müşahidə olunur və təbii ki, bununla əlaqədar olaraq təcili tibbi yardıma daxil olan müraciətlərin sayında da nisbətən artım müşahidə olunur. Belə ki, adi günlərdə təcili tibbi yardıma, tibbi xidmət üçün müraciət edən vətəndaşların sayı 2200-2500 isə bayram günlərində 2700-ə yaxın müraciət qeydə alınıb. Əsasən yol nəqliyyat hadisələri, yəni avtoqəzalar, temperatur, təzyiq və halı pis səbəbi ilə çağırışlar daxil olunur. Və biz hər bir çağırışa böyük məsuliyyət hissindən gedirik. Bayram günlərində işləyən hər üç qurum əməkdaşlarının bir yekdil fikri oldu ki, onlar üçün əsl bayram insanların xoş xəbərlərini eşitməkdir. Rəqsanə Nəzirova, Əvəz Hacıyev, İTV Xəbər.